Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiye'nin məşhur müğənnisi Serdar Ortac'ın ölüm xəbəri yayılıb. Bir az lent azı istinada məlumat verir ki, sosial mediada yayılan Serdar Ortac öldü xəbərləri hər kəsi təəccübləndirib. Daha əvvəl bir çox məşhur haqqında yalan ölüm xəbərlərinin yayıldığı sosial mediada bu dəfə də Serdar Ortac'dan yazıblar. Yazılanlar gündem olub. Sənət dünyasında kədərli gün. Serdar Ortac ürək tutmasından vəfat edib. Məşhur müğənninin yayılan xəbərlərə reaksiyası gecikməyib. O xəbəri sosial şəbəkə hesabında paylaşaraq yanlış xəbərdə şərhini yazıb Allah rəhmət eləsin. Amin.